Azərbaycanla sərhəddə təlimlər keçirən və Azərbaycana hədə qorxu gələn İrana cavab olaraq Türkiyə tərəfi hərəkətə keçib. Türkiyə gecə saatlarından itibarən İranla sərhəddə xeyli sayda hərbi texnika toplayıb. Texnikalar arasında bayraqdar, pilotsuz təyyarələri də var. Qardaş Türkiyə hər zaman Azərbaycanın yanında olacağını və heç bir xarici qüvvələrin regionda Azərbaycana qarşı hər hansı hərbi siyasi güc tətbiq etməsinə imkan verməyəcəyini açıq şəkildə göstərir. Son günlər İranın Azərbaycana qarşı düşmən mövqeyi ortadadır. Molla rejimi hər zaman ermənilərin yanında olduğunu bilirdik. Amma onların Azərbaycana nifrəti Qarabağ savaşından sonra daha da çoxaldı. Regionda Azərbaycan, Türkiyə, Pakistan, İsrail hərbi mütəfiqliyi İranı əməlli başlı dəli edib. Günlərdir Araz çayı boyunca hərbi təlim keçən mollalara Türkiyə silahlı qüvvələrə dərs vermək üçün hazır vəziyyətə gətirilib.